Tavuslar çok konaksever insanlardır. Onlar için konak tanrı misafir hesap edilir ve bu sebeple sufrelerindeki her bir nimeti mütlak onunla bölüşürler. Tavuslar həddindən artıq zəhmətkeş insanlardır. Qadın, kişi, yaşlı, cavan bir sözlə pamılıqla əziyyətli çörəyin daha dadlı olduğunu bilirlər. Məhz bu səbəbdən də təsərrüfatla bağlı qədim iş prinsiplərinə hələ də sadiqdirlər. Talışların elmə olan marağının digər bir səbəbini də tapındıqları İslam dininə bağlasaq yanılmarıq. Öz dinlərinə olduqca bağlı olan bu xalq İslam qaydalarına xüsusi riayət edir və bu dinin qanunlarına əməl edirlər. İstər elmə olan hədsiz maraqları, istər tolerantlıqları, istər zəhmətkeş, qonaqpərvər və bu kimi bir çox müsbət xarakterlərə sahib olmaları bunun bariz göstəricisidir. Talış dili Hind-Avropa dillərinin Hind-İran qoluna daxildir. Bu dil Fars, Tat, Kürt, Tacik, Puştu, Dəri, Beluc dillərinə daha yaxındır. Uzun əsrlər boyu öz dillərində danışmış, onu bugünə qədər qoruyub saxlaya bilmişlər.